Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bu tarixdən hava kəskin dəyişəcək xəbərdarlıq Bakıda və Abşeron yarımadasında hava şəraiti kəskin dəyişəcək. Gündəmaz xəbər verir ki, fevralın 3-ü gecə saatlarından etibarən paytaxtda güclü yağış yağmağa başlayacaq. Yağış gecə saat 1-dən başlayaraq, 2 radələrində xüsusilə güclənəcək. Səhər saatlarına dək güclü yağan yağışın günorta 11 radələrində kəsiləcəyi gözlənilir.